Hər vaxtınız xeyir olsun. 2009-cu ildən etibarən ölkəmizdə dahi bəstəkar Üzeyir Hacıbəylinin yaradıcılığına həsr edilən Beynəlxalq Musiqi Festivalı keçirilir. Bu ildə istisna olmayacaq və sentyabrın 18-dən 28-nə qədər növbəti dəfə artıq 15-ci Üzeyir Hacıbəyli Festivalı öz işinə başlayacaq. Studiyamızın bugünkü qonağı əməkdar artist, Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının solisti Ramil Qasımovla məhz bu festival və onun əhəmiyyəti haqqında danışacağıq. Hoş gördük, Ramil bəy. Salamlayıram sizi, Elviyyə xanım. Əvvəla sizə təşəkkür edirəm ki, bugün məni verilişinizə dəvət etdiniz. Siz də sağ olun ki, bizim dəvətimizi qəbul edib və studiyamıza gəldiniz. Çox sağ olun. Ümumiyyətlə, ilk növbədə istərdim festivalın əhəmiyyəti haqqında danışacağıq. Amma bu festivalın qısaca olaraq bir tarixinə nəzər salardıq. Xatırladaq ki, bizim tamaşaçılarımız da hər halda bunu hamı bilir. 18 sentyabr həm Üzeyir Hacıbəylinin doğum günüdür, həmçinin də bugünə musiqi günü təsadüf edir. Bəli. Və bu festivalın keçirilməsi də təsadüfi deyil. Təbii ki, Azərbaycan mədəniyyətinin peşəkar musiqimizin banisi dahi Üzeyir bəyin məhz doğum günündə Üzeyir bəyin adına məxsus Beynəlxalq Musiqi Festivalının keçirilməsi biz bütün musiqi ictimaiyyəti üçün, nəinki musiqi ictimaiyyəti üçün, mədəniyyət xadimləri üçün bir bayrama çevrilir. Bu artıq ənənəvi olaraq, bayaq da siz qeyd etdiniz, məhz 2009-cu ildən bu festival artıq beynəlxalq səviyyədə keçirilir. Azərbaycana təşrif buyurulmuş məhz mədəniyyət incəsənət ustaları bizim Azərbaycan musiqiçiləri ilə müştərək layihələr edirlər. Bu da təbii ki, bizim Azərbaycan musiqimizin inkişafına bir zəminlik yaradır. Bu festivalın mən bir musiqiçi kimi düşünürəm ki, eyni zamanda mədəni əhəmiyyəti olmaqla yanaşı, eyni zamanda mədəni siyasi əhəmiyyəti də var. Onun mədəni siyasi əhəmiyyəti ondan ibarətdir ki, bugün Azərbaycan müxtəlif sahələrdə inkişaf etdiyi kimi, mədəniyyət sahəsi də bugün ölkəmizin hüdudlarından kənarda təbliğ olunur və təqdim olunur. Və o, eyni zamanda onu da qeyd etməli ki, bugün mədəniyyət bir yeni bir erasını yaşayır. Mədəniyyət sahəsində yaranan yeni bir sağlam mühit, sağlam belə düşüncə tərzi, müasirlik, eyni zamanda kreativ, modern həyatın formalaşması, milli dəyərlərin önəm verilməsi və mədəniyyətin əsas, yəni fundamental olaraq belə desək təmiri artıq başlayır, həyata keçir. Biz bunu bir musiqiçi kimi, incəsənət nümayəndələri kimi biz bunu görürük. Və çox bir xoşbəxt bir musiqiçiyəm ki, bu festivalda mən demək olar hər il kiçicik də olsa öz töhfəmi təqdim edirəm və bu ildə artıq bu festivala qatılacağam. Mən də bu festivalın bir üzvü kimi iştirak edəcəyim. Maraqlısı odur ki, festivalın məkanları müxtəlifdir və bu o deməkdir ki, artıq bizim ölkəyə təşrif buyuran məhz bu festivalla bağlı gələnlər bizim nəinki musiqimizlə, incəsənət xadimlərimizlə, həm də müxtəlif mədəniyyət məkanları ilə tanış olmaq imkanını əldə edirlər. İstər Azərbaycanın paytaxtı olaraq, istər müxtəlif bölgələrdə. Regionlarda da, bəli. Bilirsiniz, biz onu qeyd etməliyik ki, bu bayram Üzeyir Hacıbəylinin adına keçirilən bu Beynəlxalq Musiqi Festivalı eyni zamanda nəinki təkcə bizim Üzeyir bəyin əsərlərindən, Azərbaycanımızın Üzeyir bəyin qoyduğu ənənələr və onun davamçıları, Azərbaycan Bəstəkarlıq Məktəbinin görkəmli nümayəndələri, əbədi yaşarları, istər Qara Qarayevin, istər Fikrət Əmirovun, istər Tofiq Quliyevin və eyni zamanda klassik bəstəkarlarımızın müxtəlif fortepiano, simfonik əsərlər, estrada simfonik üslubunda olan əsərlər bu festivalda təqdim olunur. Təbii ki, bunları ərsəyə gətirmək çox çətin bir məsələdir. Burada təbii ki, qayğı olmasa heç bir bu məsələri həll etmək olmaz. Heydər Əliyev Fondunun dəstəyi ilə və eyni zamanda Mədəniyyət Nazirliyinin təşkilatçılığı və dəstəyi ilə keçirilən bu festival düşünürəm ki, bu dəfə də ən yüksək səviyyədə özünü təqdim edəcəkdir. Mütləq. Bir məqama istərdim toxunasız. Bu, deməli, festival çərçivəsində artıq neçə illərdən sonra səhniyə qoyulan Məhəbbət Əfsanəsi baleti olacaqdır. Hazırda onun həm məşqləri gedir, həm də artıq dekorasiyalar qurulubdur. Bəli, bu da tarixi bir hadisədir. Niyə görə? Çünki Arif Məlikov, bildiyiniz kimi, bu il onun 90 illik yubileyidir. Silsilə tədbirlər keçirilir yubileyinə bağlı. Arif müəllim Azərbaycan Bəstəkarlıq Məktəbində həqiqətən də böyük bir adı var.
Çünki Azərbaycan bəstəkarlıq məktəbinin böyük tarixi əbədi yaşar Qara Qarayevin yetirməsi olub. Və çox bir xoşbəxt bir musiqiçi olmuşam ki, Arif Məlikovla zamanında çox yaxın dostluq əlaqələrimiz olub. Onun mahnılarından ibarət konsert proqramı təşkil etmişəm. Və o zamanlar biz Arif müəllimlə bu məsələləri söhbət edəndə deyirdi ki, təbii ki, bunun yüksək səviyyədə təşkili arzu ediləndir. Və bugün sağ olsun dövlətimiz məhz 18-i və 19-u tarixlərində böyük dünya şöhrətli bəstəkar Arif Məlikovun Məhəbbət Əfsanəsi baletinin yeni quruluşda təqdim olunacaq. Təbii ki, bu da Akademik Opera və Balet Teatrının bir uğuru hesab etmək olar. Çünki Akademik Opera və Balet Teatrında hazırda yeni təyin olunmuş rəhbərlik, yeni təyin olunmuş iş üslubu təbii ki, özünü büruzə verir və düşünürəm ki, bu da ölkəmizin klassik həyatına yeni bir ərmağan olacaq, bax belə deyək. Və təbii ki, bu həmin musiqi əsəri dünyanın bir çox səhnələrini gəzib. Bəli, səhnələşdirilib. Necə ki, bugün də bizim həm incəsənət xadimlərimiz, həm müxtəlif, siz bayaq qeyd etdiniz, mədəniyyətimiz dünyanın hər bir yerində tanınır, təmsil olunur və bu mədəniyyətin bütün sahələrinə aiddir. İstər kino, istər teatr, eyni ilə də davam edir və bildiyim qədər siz də bu yaxınlarda bir tədbirdən qayıtmışsınız, Albaniyada keçirilən. Albaniyada Azərbaycan Mədəniyyət Günləri təşkil olunmuşdu. Çox yüksək səviyyədə orada bizim Azərbaycanın incəsənət nümayəndələri çox yüksək peşəkarlıqla çıxış etdilər. Tədbirin birinci günü, yəni ayın 31-i biz Qara Qarayev adına kamera orkestrinin və dirijor xalq artisti Profesor Fəxrəddin Kərimovun rəhbərliyi ilə biz gözəl Azərbaycan klassik nümunələrini ifa etdik. Respublikanın xalq artistləri Azər Zeynalov, Fidan Hacıyeva, İnarə Babayeva əməkdar artist, Sədəf Budagova və müxtəlif bizim ifaçılar məhz 31-i günü kamera orkestrinin müşayiəti ilə ifa etdilər. Daha sonra ayın 1-i, sentyabrın 1-də bizim Respublikanın xalq artisti, gözəl ifaçı, Natiq Şirinovun rəhbərliyi ilə, Natiq Ritm qrupu, siz görərdiniz Albaniyadakılar necə böyük hərarətlə onları qarşıladılar. Biz həqiqətən bir musiqiçi kimi və eyni zamanda bir Azərbaycan vətəndaşı kimi bir fəxr elədik ki, bu musiqiçilər bizim Azərbaycan musiqiçiləridir. Onlar axırda vadar elədilər ki, Albanlar da məhz o bizim ritmlərlə, o nə qədər gözəl ifa, artıq onları da hətta insanlar, bu açıq havada keçirilirdi, insanlar tamaşaçı oturacaqlarından durub artıq rəqs edirdilər. Həmin ritmlərlə uyğun olaraq. Həmin ritmlərlə, bəli. Və bu çox gözəl bir gecə təşkil olundu. Artıq ikisi, sentyabrın ikisi tarixində isə bizim devrimizin gözəl musiqiçisi, Qaytağı İnstrumental Ansamblin bədi rəhbəri, xalq artisti, yaxın dostum Ənvər Sadıxov, Emil bəy, sonra Elvin və Salihin belə ifasında biz Azərbaycan etno, eyni zamanda caz, eyni zamanda folklor musiqinin daha müasir tərtibatda bizi eşitdik. Təbii ki, bu da başqa bir janr idi, başqa bir üslubu idi. Ora gələn Albanlar çox böyük təəccüblə qulaq asırdılar. Hər təşkil olunmuş, eyni zamanda Mirvari rəqs ansamblı və bu rəqs ansamblının, belə deyərdik, məhz musiqi ilə birgə təqdim olunması bizim musiqimizin daha da zənginliyini təqdim etdi. Çox şaxəlliyini. Çox şaxəlliyini. Görün, neçə musiqi kollektivi. Bəli, bəli. Neçə ifaçı, hər birinin öz üslubu. Bəli, eyni zamanda mən Mədəniyyət Nazirliyinə təşəkkürümü bildirirəm. Nəyə görə? Ona görə ki, dövlətin kənarda, yəni ölkəmizin hüdudlarından kənarda çox düşünülmüş, çox məntiqli bir proqram təşkil olunmuşdu. Mədəniyyət Nazirliyi elə bir proqram təşkil eləmişdi ki, Azərbaycanımızın musiqisinin bütün sahələri, bütün janrları, üslubları məhz bu tədbirlərdə özünü göstərdi. Qarşıda gələn hansı tədbirlər var? Əslində, qarşıda gələn tədbirlər çoxdur. Əslində, bu il həm də bizim Ulu Öndər Milli Lider Heydər Əliyevin 100 illik yübileyidi və məhz buna həsr olunmuş silsilə tədbirlər çox keçirilir və dünya üzrə müxtəlif xarici ölkələrdə keçirilməkdədir. Bəli, təbii ki, bu il İmumilli Lider Heydər Əliyevin 100 illiyi ilə əlaqədar ölkəmizdə və ölkəmizin hüdudlarından kənarda müxtəlif tədbirlər keçirilir. Azərbaycan mədəniyyətinin, hətta mən deyərdim ki, 1969-cu ildə Heydər Əliyevin birinci hakimiyyəti devrində də
Azərbaycan mədəniyyəti yeni bir devrini yaşayır. Hətta biz tarixə nəzəri yetirəndə görürük ki, 1993-cü ildə Heydər Əliyev artıq Azərbaycan bəstəkarlarına, Azərbaycan ifaçılarına, musiqiçilərinə nə qədər məxsusi məhəbbətlə yanaşır. Məsəl üçün, mən sizə bir kadrı xatırlatmaq istəyirəm Tofiq Quliyevlə bağlı. Tofiq Quliyevin gecəsində Heydər Əliyevin çıxışı, eyni zamanda ona ordenin təqdim olunması üçün məhz xəstəxanaya özünün getməsi, eyni zamanda bizim Azərbaycanımızın böyük ifaçıları Fidan və Xuraman Qasımovlara xüsusi məhəbbəti və müxtəlif Azərbaycan mədəniyyət xadimlərinə deyə bilərik ki, onlara məxsusi belə sevgisi, incəsənətə məxsusi məhəbbəti təbii ki, incəsənət xadimlərini daha da yaşadır. Bu siyasət, bu uğur bugün də davam etdirilir ölkə prezidenti cənab İlham Əliyev tərəfindən, çox hörmətli ölkəmizin vitse prezidenti Mehriban Əliyeva tərəfindən. Heydər Əliyev fondu bu ənənələri yaşadır və bu dəyərlərin yaşadılması üçün, bu milli mənəvi dəyərlərin daha da təbliği üçün yəni sərasər durmadan bu qayğı ilə əhatə olunur incəsənət xadimləri. Bu həqiqətdir və bu həqiqət danılmazdır və incəsənət xadimləri də təbii ki, onların payına nə düşür? Ölkənin mədəniyyətini, musiqisini ləyaqətlə təmsil etmək. İnanın ki, bəzən bizim musiqiçi dostlarımız da yəqin ki, mənim bu fikrimdən razıdır. Göstərilən bir diqqət və yaxud bir alqış, tamaşaçı alqışı bizim üçün böyük bir sərvətdir. Çünki musiqiçilər, mədəniyyət xadimləri onların hər hansısa bir uğrunda sevincli tamaşaçı alqışı görəndə, eyni zamanda bir diqqət görəndə təbii ki, onların sevinclərinin həddi hüdudu olmur. Bax belə. Və bariz nümunəsidir yəqin ki, bunun bizim keçirilən silsilə, bax, bu tədbirlər olsun, istər keçirilən müxtəlif festivallara gələn xarici qonaqlar da bunun şahidi olurlar, hər halda siz üzvəyətdə olursunuz. Bəli, həm şahidi olurlar, Vilxan, eyni zamanda onlar gəlirlər. Misal üçün, biz belə deyək də, 15-20 il bundan öncə mən uşaqlıq illərindən oxuyuram, xarici tədbirlərdə iştirak edirəm. Biz hər hansısa bir ölkəyə gedəndə biz əgər təəccüblənə bilərdiksə, indi artıq biz təəccübləndirici bir məqam yoxdur. Həm biz, ölkəmizin gözəlliyi, eyni zamanda regionların bugün belə gözəl olması. Misal üçün, Şuşaya biz axırıncı tədbirimiz Laçında oldu. Deməli, Şvitsariyanın mən bir çox şəhərlərində olmuşam, amma mən, gözəl idi, gözəl. Mən Laçını, bəli, Laçını, Şuşamızı, mən indi getdiyim yerləri deyirəm. Şuşada olmuşam. Mən heç bir dünyanın, heç bir şəhəri ilə, ölkəsi ilə müqayisələndirə bilmərəm. İnsan ruhən bir təskinlik tapır sanki. Orada olan o mühit, belə sağlam düşüncə, insanların sağlam düşüncə tərzi. Mən bir haşiyə çıxıb bir məqamı icazənizlə danışmaq istəyirəm. Deməli, biz Ehtiram Hüseynov, bizim gözəl xanəndəmiz, Azər Zinalov və mən, biz Laçın deməli, günü, şəhər günü ilə şəhər əlaqədar günü, olaraq... Şəhər günlərindən deyəcəkdim, xatırladaq bizim tamaşaçılara da. Bəli, biz o tədbirdə iştirak edirdik. Və 26 avqust. 26 avqust tarixində, bəli. Və biz o Laçını gəzirdik, hansı ki gözəl səfalı yerləri var. Ehtiram çünki özü Laçındandır, bizə Azər müəllimdən təqdim edirdi. Nə gözəl. Biz elə bir hansı bir evin qarşısından keçirdik. Bəlkə də indi o şəxs bizə televiziya vasitəsilə baxır, mən böyük salamlarımı yetirəm və təşəkkürümü bildirəm. Biz o evin qarşısına dayandıq, doğrusu mən dedim... Sevincinin həddi hüdudu yox. Bəli, mən dedim ki, Azər müəllim, baxın, görün nə gözəl evdir. Məhz dövlətimiz də, o, bilirsiniz, orada olan o evlərin bərpasını o ümumi bir üslubda təmir olunur. Bilirsiniz, o üslub ki qalır, hansı ki o devirdə məxsus idi, amma təbii ki o daha müasir, daha keyfiyyətli. Şəhərin bir üslubu var. Bax, bu adam baxır, buna təbii sevinir. O evin qarşısında biz saxladıq və oradan bir yaşlı bir kişi bizə müraciət elədi ki, xoş gəlmişsiniz, gəlin bir çayımızı için. Yəni, o insanların nə qədər mehribançılığı, bax, bu sağlam mühit bizi çox sevindirdi. Və biz təbii ki, onlar deyik ki, siz sabahları konsertə gələcəksinizmi? Və konsertdən sonra o Laçınlıların bizlə nə qədər mehriban danışması, bizə xoş sözlər deməsi, bizim orada ifamızı təhlil etməsi bizə böyük bir sevinc verdi. Təbii ki, ölkə rəhbərliyinin də o tədbirdə iştirak etməsi bizə iki qat bir sevinc verdi. Bax belə.
18-dən 28-nə qədər keçiriləcəkdi Üzeyir Hacıbəyli musiqi festivalı. Proqram haqqında istərdim. Yəni fərqli olacaqdır. Təbii, proqramın bizim müxtəlif musiqi kollektivlərini də istərdim. Sadalayıb vurğulayasınız ki, daim həmişə onlar da iştirak edirlər. Bəli, mən bildiyim qədər bu dəfə də çox fərqli belə təqdimatla təqdim olunacaq. Mən bildiyim qədər, deməli, bildiyim qədər dedikdə, yəni zaten dəqiq 18-19 tarixlərində bizim böyük bəstəkarımız Arif Məlikovun Məhəbbət əfsanəsi təqdim olunacaq. Eyni zamanda 19-cu tarixində filarmoniyanın yay zalında, deməli, Azərbaycan kino musiqilərindən ibarət Kino Musiqi Saatı adlı ideya müəllifi mənə məxsusdur. Belə bir dostlarımızla bir konsert proqramı təqdim edəcəyik. Və orada da Qara Qarayev adına kamera orkestri, əməkdar artist Nərgiz Əliyevanın rəhbərliyi ilə və eyni zamanda xalq artisti Ənvər Sadıxovun rəhbərliyi ilə iki kollektiv müşayiət eləyəcək. Gecədə maraqlı müxtəlif Azərbaycan kino musiqiləri, Azərbaycan kino musiqi belə desək, nümunələri təqdim olunacaq. Və düşünürəm ki, gecə yadda qalan və maraqlı olmalıdır. Bundan başqa irəlidə bir neçə özümün yəni, layihələrim var. Bu layihələrdən də biri, deməli, sentyabr ayının 10-u bizim Azərbaycanımızın əbədi yaşar sənətkarlarından olan ustadım xalq artisti Professor Mobil Əhmədovun deməli, Mədəniyyət Nazirliyinin dəstəyi ilə keçiriləcək Gəncə Dövlət Filarmoniyasına, Fikrət Əmirov adına Gəncə Dövlət Filarmoniyasında biz Mobil müəllimin Ustadımın Yolu ilə adlı bir konsert proqramı təşkil edəcəyik. Orada da bizim Azərbaycanımızın müxtəlif incəsənət nümayəndələri iştirak edəcək. Ondan başqa ayın 12-si tarixində Arif Məlikovun 90 illiyi ilə əlaqədar olaraq məhz onun əsərlərindən ibarət bir konsert proqramı Aviasiya Akademiyasına təqdim edəcəyik. Bundan başqa 19-cu tarixini dedim sizə. 26 tarixində Bülbülün əziz xatirəsinə həsr olunmuş ideya müəllifi mənə məxsus olan Bülbül Vokal Məktəbi adlı bir filmi təqdim edəcək. Bu filmi də təqdim etməkdə əsas məqsədim Azərbaycan klassik vokal məktəbi ənənələrinin yaşadılması və bugünkü nəslə təqdim olunması. Çünki mən hər zaman uşaqlıq illərindən daha çox bizə nə məxsusdursa onu çox təbliğ etməyə çalışıram və Bülbül də Azərbaycan Profesional Vokal Məktəbinin formalaşmasında, onun daha da zənginləşməsində, kadr potensialının inkişafında, ümumiyyətlə, Bakı Musiqi Akademiyasının tərkibində o kafedranın, o laboratoriyanın yaratmasında həm təşəbbüskar olub, eyni zamanda biliklərini Azərbaycan Klassik Vokal Məktəbinə ərmağan edib. Bu filmdə də məhz məqsəd odur ki, biz bu Klassik Vokal Məktəbi ənənələrinə təqdim edək. Bax belə. Təşəkkür edirəm dəvətinizi qəbul edib gəldiyinizə görə və təbii ki, bütün bu qarşıda gözləyən sizi tədbirlərdə uğurlar arzu edirəm. Mən sizə təşəkkür edirəm. Bütün Real TV və radio media işçilərinə təşəkkür edirəm bu təbliğat üçün və fürsətdən istifadə edib festivalın bütün təşkilatı, eyni zamanda festivalda iştirak edən yaradıcı insanlara uğurlar deyirəm. Sağ olun. Qoşuluram arzularınızı. Minnətdaram. Çox sağ olun. Sağ olun. Xatırladım ki, studiyamızın qonağı əməkdar artist, Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının solisti Ramil Qasımov idi.